İmam Bagir aga buyurur, Vallah hiyel Meryemul Kubra. İmam Andesir buyurur, Vallah sen Meryem Kubrasan. Hansı qələm sənin barəndə yaza bilər? Kim səni vəsf eləyə bilər? Bir adamdan danışmaq istəyirsən ki, Peyğəmbər onun ayağına qalxır. Kim bu şəxsiyyəti vəsf eləyə bilər ki, hər dəfə Zəhranı görsəydi ayağına qalxardı. Söhbətin saxlayardı Peyğəmbər. Gələrdi xanımın yanına. Əlindən öpərdi, gətirərdi yanında əyləşdirərdi. Hədisdə var, Peyğəmbərin ömrünə 6 ay qalmış, ömrünün son 6 ayını. Hər dəfə Peyğəmbər məscidə gedəndə üzüm tutardı xanım Zəhranın evinə. Peyğəmbər üzüm tutardı xanım Zəhranın evinə, deyərdi ki, Əssalamu aleykum, ya əhlə beytən nübüvvə. Bir şəxsiyyətdən danışmaq istəyirsən ki, Peyğəmbər 6 ay onun evinə baxıb salam verib. Hər dəfə Peyğəmbər Mədinədən çıxanda axırıncı xanım Zəhranın evinə gələrdi. Xanım Zəhranı ziyarət edib gedərdi. Mədinəyə qayıdanda da birinci gəldiyi ev xanım Zəhranın evi olub. Yer bunlar heç biri olmaya, bu danışdıqlarımın heç biri olmaya. Xanım Zəhra özü kifayətdir özünü tanıtdırmağa, özü kifayətdir özünə. Heç Allah tərifləməyə, heç məsum sözü olmaya. Xanım Zəhra özü kifayətdir özünü tanıtdırmağa. Nəyinə, ailədə rəftarı ilə, isarı ilə, ibadəti ilə, zöhdü ilə, bunlar bir kənara, vilayətə olan baxışı ilə, vilayətin müdafiəsində durmağı ilə özü kifayətdir, öz-özünü vəsf eləsin, tanıtdırsın. Onun kimliyi üçün bəsdir bir dənə bu məsələ ki, vilayətdən ötürü qabağa çıxdı. Onun kimliyi üçün bəsdir bir dənə yeganə bu şey ki, xanım Zəhra vilayətin ilk şəhidəsidir. Vilayət uğrunda şəhid olub.